Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşir 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 33-ü açırsınız. Bu səhifədə 32-ci səhifədən qaldığımız yerdən davam edəcək. Dərsdən öncə nəzərinizə çatdırmaq istəyirəm ki, əgər bizim 5-ci, 6-cı, 7 və 8-ci siniflər üçün olan video dərslərlə hazırlıqlarımıza qoşulmaq istəsəniz, o zaman 077-325-70-77 nömrəsi ilə əlaqə saxlayaraq istədiyiniz sinif üzrə qeydiyyatdan keçə bilərsiniz. Dərslərimizin aylıq ödənişi sadəcə 20 manatdır. Dərslərimiz necədir? Video dərs şəklindədir. Yəni ki, məsələn, siz bizim dərslərimizə qoşulanda sizə 2x2 saytında öz şəxsi hesabınız verilir. Sizin orada artıq hansı sinifə qoşulmuşsunuzsa, həmin sinif üzrə sizin üçün dərsliyin izahı aktivləşir. Namazovun çalışmalar kitabının izahı, həmçinin DIM kitabının hər iki hissəsində olan bütün tapşırıqların izahları burada sizin üçün aktivləşir. Qeyd etmək istəyirəm ki, kitabların bütün səhifələrinin və hər səhifəsində olan bütün tapşırıqlarının izahları burada yer alır. Əlavə olaraq bizim çoxlu sayda mövzu sınaqlarımız və həmçinin həmin sınaqların izahları da saytda var və əlavə olaraq aktiv WhatsApp qrupumuz var ki, siz qrupda istədiyiniz qədər sual verə bilərsiniz. Və bütün bunlar aylıq 20 manata daxildir. Qoşulmaq istəsəniz və yaxud da ətraflı məlumat istəsəniz videonun sağda yuxarı küncündə nömrəmiz qeyd olunub, həmin nömrə ilə əlaqə saxlaya bilərsiniz. Keçək 12-ci tapşırığa. 11-ci tapşırığı biz keçən dəfə yazmışdıq, yəni buradakıları biz keçən video dərsimizdə yazdığımız üçün artıq yenidən yazmırıq. 12-ci tapşırıqdan davam edəcəyik. Yazır ki, əkobu verilmiş ədədə bərabər olan birdən fərqli 2 ədəd yazın. Nə yazacaq? Yəni ki, mən elə ədəd götürməliyəm ki, yəni 2 dənə ədəd götürməliyəm, əkobu 26 olsun. Yəni ki, məsələn, bir dənə ədəd götürdüm A, bir dənə də ədəd götürdüm B, bu 26-ya bərabər olsun. Yəni ki, özümüz hesablayıb tapmalıyıq da. Yəni ki, A da artıq, yəni belə deyək də, 26-nı A-ya da bölmək olsun. 26-nı B-yə də bölmək olsun. İndi həm A-ya, həm də B-yə bölünən, daha doğrusu 26-ya bölünən 2 dənə müxtəlif ədəd yazan. Nə yaza bilərəm? 13 yaza bilərəm, 26 yaza bilərəm elə. 26-nı 13-ə də bölə bilərəm, 26-ya də bölə bilərəm. Düzdür, yaza bilərəm, bəli, yaza bilərəm. Elə bunu yazmış olum. Daha sonra... Yenə də 2 dənə ədəd götürəcəm, daha doğrusu 1 dənə ədəd götürəcəm. Həmin ədədi həm A-ya, həm də B-yə bölmək mümkün olsun. Hansı variantı keçirəm? 30-a. Əkobu 30 olsun və 30-u həm A-ya bölmək olsun, həm də B-yə. Nə olsun bu? Olsun 15-lə 2. Baxın, 15-i də 30-a bölə bilirəm. Daha doğrusu 30-u 15-ə də bölə bilirəm, 2-yə də bölə bilirəm. Demək ki, bunların əkobu 30 olacaq. Əkob nədir? Ən kiçik ortaq bölünən. Yəni ki, məsəl üçün, nə deyə bilərəm sizə? Məsələn, 6 ilə 3-ü götürə bilmərsiniz. Niyə? Çünki 6 ilə 3-ü, düzdür, 30-u 6-ya da bölə bilirəm, 3-ə də bölə bilirəm. Yəni, burada 6 ilə 3-ün ortaq bölünənidir 30. Amma ən kiçik ortaq bölünəni deyil. Çünki 6-nın ortaq bölünəni, belə deyək də, 6 ilə 3-ün ortaq bölünəni, belə deyək, 6-nın bölünənləri 6, 12, 18 belə gedir. 13-ün bölünənləri 6, 9, 12 belə gedir. 15, 18, bax gedir. 18 də ortaqdır, 30 də ortaqdır, amma bunlar üçün ən kiçiyi 6-dır. Ona görə siz düşünüb tapacaqsınız. İndi mən bir dənəsini o cür də göstərəcəm sizə. Demək ki, 15 ilə 2-nin əkobunu taparkən görəcəksiniz ki, həqiqətən də onların əkobu 30-dur. İndi gəlin bir dənəsini də belə detaylıca düşünək, tapaq. Məsələn, deyək ki, 2 dənə ədədin əkobu 35-dir. Mən nə götürə bilərəm? Birini 7 götürə bilərəm, birini 5 götürə bilərəm. Baxın, 7 və 5. Həqiqətən də 7-nin bölünənləri nədir? 7, 14, 21, 28, 35, düzdür. Bir dənə də 5-in bölünənlərinə gəlin, baxaq. 5, 10, 15, 20,
25, 30, 35. Harda ortaqlaşdı 35-də? Demək, həqiqətən də bunların əcobları 35-də. Yaxşı, bu şəkildə tapa bilərik. Keçək növbəti 42-yə. 42-də 6 və 7 deyə bilərəm. 6 ilə 7. Çünki 42-ni 6-ya da bölə bilirəm. 42-ni 7-yə də bölə bilirəm. İndi gəlin yoxlayaq. 6-nın bölünənləri 12, 18, 24, 30, 36, 42. Düzdür, 42-də dayanıram. Sonra 7-nin bölünənləri 7, 14, 21, 28, 35, 42. 42-yə qədər başqa ortaq yoxdur ki? Yox. Deməli, ən kiçik ortaq bölünən elə 42-nin özüymüş. Bayı yazandan sonra bu şəkildə yoxlamalısınız. Mən ilk 2 dənəsindən əmin olduğum üçün yoxlamadım. Amma siz istəsəz yoxlaya bilərsiniz. 56. İstəyirəm ki, əkobu 56 olan 2 dənə ədəd yazım. Əkobu 56 olan nə yaza bilərəm? Məsəl üçün. Məsəl üçün yaza bilərəm. 8 ilə 7-ni yaza bilərəm də. Çünki 8 və 7. Bax, fikir verin 8-ə. 8-in ortaq bölünən, 8-in daha doğrusu bölünənləri 8, 16, 24, 32, 40, 48, 56. 56-da özüm dayanıram. Çünki zaten 56-dır da bizim cavabımız. 7-də 7, 14, 21, 28, 35, 42, 49, 56. Bax, 56-da ortaqlaşır. 56-ya qədər başqa ortaq yoxdur ki? Yoxdur. Demək ki, ən kiçik ortaq bölünən həqiqətən də 56-dır. 70-ə gəlin, baxaq. 70-ə də 7 ilə 10-u götürə bilərəm. Həqiqətən, 7-nin bayaqdan da biz düzürük də bölünənlərini, düzdür. 7-nin bölünənləri axırı 0-dan qutaranda bir dənə 70 olur. Çünki onun da bölünənləri, bax, 7-nin bölünənlərini biz bayaqdan da yazırıq. Axırı 0-dan qutaran var, yoxdur. Axırı 0-dan qutaran bir dənə 70-dir. Niyə görə mən sonu 0-dan bitən deyirəm? Çünki ona bölünmək üçün zaten sonu 0-dan bitməlidir də. Ona bölünənlər 10, 20, 30, 40, 50, 60. Bunların heç biri 7-yə bölünmür ki? Yox, bölünmür. Amma 70 bölünəcək. Həqiqətən də, bax, 70-də gəlir, hər ikisi ortaqlaşır. Yəni, 70 hər ikisinə bölünən ən kiçik ədəddir. Üzr istəyirəm, burada mən 56 yazmışam, 70 yazmalıydım. Onu silməyi unutmuşam. 70-i yazdıq. İndi gəlin 55-ə baxaq. 55-i mən 5-lə 11 kimi yaza bilərəm. 5-in bölünənləri, baxın, 5, 15, 20, 5, 10, 15, 20. Bunların da fikirləşək görə hansı 11-ə bölünür. Vaxtımız çox getməsin deyə yazmıram. Bax, 5 11-ə bölünmür. 10 bölünmür. 15 bölünmür. 20 bölünmür. 25 bölünmür. 30 bölünmür. 35 bölünmür. 40 bölünmür. 45 bölünmür. 50 bölünmür, amma 55 11-ə bölünür. Vəsio, demək ki, 55 hər ikisinə bölünən ən kiçik ortaq bölünəndir. 65-i necə yazaq? 65-i də 13 ilə 5 kimi yaza bilərik. Gəlin, baxaq. 13-ün bölünənləri 13, 26, 39, 40, yox, 42 yox, 52, 65 belə gəlir. 5-in bölünənlərdə, baxın, sonu 5 və ya 0-dan bitəndə də bu bölünməyəcək, bu bölünməyəcək, bu bölünməyəcək, bu bölünməyəcək, bölünən bir dənə budur. Demək, həqiqətən də 65 bunların ortaq bölünənidir. Belə, 12-ci tapşırığımız bitdi. İndi isə 13-cü tapşırığımızı yazaq. Çalışma nömrə 13. Deyir ki, Lalə 24 oyuncağı qutulara bərabər sayda paylamaq istəyir. Onun oyuncaq payladığı qutuların və hər qutudakı oyuncaqların sayı neçə ola bilər? Deməli, Lalənin 24 dənə oyuncağı var. Onu bərabər sayda qutulara qoymaq istəyir. Yəni, 24-ü bərabər sayda. 24-ü 2-yə bölsəm nə edir? 12. Deməli, 2 dənə qutuya 12-12 qoya bilər. Sonra 3-ə bölünür, edir 8. Deməli, 3 dənə qutuya 8-8 qoya bilər. Məsələn, 4-ə bölünür 6. 4 dənə qutuya 6-6 qoya bilər. Düzdür. Hələ ki, mən bu cümləni mənasını başa düşməyə çalışıram. Başa düşdüm.
Görə davamında nə deyir? Deyir, onun oyuncağı payladığı qutuların və hər qutudakı oyuncaqların sayı neçə ola bilər? Hə, elə bayaqdan da bizim hesablamadığımız şeyi istəyirmiş. 24-ün bölünənləri nədir? 24-ü nəyə bölə bilərəm? 24-ü 1-ə bölə bilərəm, 2-yə bölə bilərəm, 3-ə bölə bilərəm, 4-ə bölə bilərəm, 5-ə bölünmür, 6-ya bölünür. Baxın, 4-lə 6-nın hasili 24 eləyir. O zaman artıq daha yoxlamağıma ehtiyac yoxdur. 3-ə bölürəm, demək 8-ə də bölünəcək. 2-yə bölürəm, deməli 12-yə də bölünəcək. 1-ə bölürəm, deməli 24-ə də bölünəcək. İndi baxaq. Əgər qutu bir dənədirsə, 24-ü 1-ə böləndə 24, elə 24-ün 24-ündə bir dənə qutuya yığacaq. Əgər qutu 2 dənədirsə, 24-ü 2 yerə paylayanda nə edir? 12. Demək ki, hər qutuda 12-12 olacaq. Əgər qutu 3 dənədirsə, 24-ü 3-ə böləndə 8, deməli 8-8 bölünəcək. Əgər qutu 4-dürsə, 24-ü 4-ə böləndə 6, demək ki, 6-6 bütün qutularda olacaq. Əgər 6 dənə qutu varsa, 24-ü 6 yerə böləndə nə eləyir? 4, deməli, bütün hədiyyələr hər qutuda 4-4 olacaq. Əgər 8 dənə qutu varsa, 24-ü 8-ə böləndə 3, demək ki, bütün qutularda 3 dənə hədiyyə olacaq. Əgər 12 dənə qutumuz varsa, 24-ü 12-yə böləndə 2 eləyir. Demək ki, bütün qutularda 2-2 hədiyyə olacaq. Yox, əgər bizim 24-də nə qutumuz varsa, 24-ü 24-də böləndə 1 eləyir. Demək ki, 24 dənə bu qutuların hər birində bir dənə oyuncaq hədiyyə olacaq. Aydındır. Bax, bizdən bunu soruşurdu. Keçək 14-cü tapşırığa. Baxaq, görək 14-də nə deyir. Deyir ki, Səbinənin, sizcə Səbinənin fikri doğrudurmu? Deyir, iki natural ədəddən böyük olanının bölənlərinin sayı daha çoxdur. Gəlin, baxaq. İki dənə natural ədəd yazıram. Böyük olan. Məsələn, bir dənə 49 yazacağım. Bir dənə 24 yazacağım. Gəlin, baxaq. 49-un bölünənləri 1-ə bölünür. 7-yə bölünür, bir də 49-a bölünür. Başqa heç nəyə bölünmür. Amma 24-ün biz bayaqdan bölünənlərin yazdığı 1, 2, 3, 4, 6, 8, 12, 24 yazdıq. Bax, balaca olan budur. Bu balacadır. Böyük olan isə budur. Düzdür? İndi baxın, hansının bölənləri çoxdur? Balaca olanı. Deməli, hər böyük ədədin bölənlərinin sayı çox deyil. Biz bunu nümunə ilə gördük. Deməli, Səbinənin fikri doğru deyil. Siz Səbinəyə aldanmayın. Keçək digərinə. 15-ə keçək. Deyir ki, bu dəfə görə Elxan nədir? Deyir, Elxan fikrində 40-dan kiçik bir natural ədəd tutdu. Aha, bu ədədin 6 böləni var və bunlardan biri 10-dur. Elxan fikrində hansı ədədi tutdu? Baxın, 40-dan kiçik olub. 10-a bölünən ədəd hansıdır? Bax, 6 dənə böləni var. Mən nə bilim bu hansıdır? Mən durub bir-bir hamısını hesablayım, sayım. Yox. Mən buradan işə çıxsam, buradan işə başlasam, mənim işim bayağı çətinləşəcək. Bunlardan biri 10-dur. Deməli, Elxanın fikrində tutduğu ədəd hər nədirsə, 10-a bölünən bir ədəddir. 40-dan da kiçikdir. 40-dan kiçik 10-a bölünən ədədlər hansıdır? 10-dur, 20-dir və 30-dur. Gəlin, biz bunların bölünənlərinə baxaq da. Görək, hansında 6 dənədirsə, o olacaq. Deməli, 10 1-ə bölünür, 2-yə bölünür, 5-ə bölünür, 10-a bölünür. Biz bölənlər tapmağı artıq əvvəlki dərslərdən bilmişik, əzbər su kimi bilirik artıq. O səbəbdən mən bunun üstündə çox qalmayacağım ki, videoda çox uzun olmasın. Sonra şikayətlənirsiniz ki, niyə video bu qədər uzun oldu. Sonra 20-nin bölənlərinə baxaq. 1-ə bölünür, 2-yə bölünür, 4-ə bölünür, 5-ə bölünür. Sonra 10-a bölünür, 20-yə bölünür. Neçə dənə var burada bölən? 1, 2, 3, 4, 5, 6. Aha, burada 6 dənə var. Bu birisini də yoxlayaq. 1-ə bölünür, 2-yə bölünür, 3-ə bölünür, 5-ə bölünür, 6-ya bölünür. 10-a bölünür, 15-ə bölünür, 30-a bölünür. Burada da 6 dənə oldu da. Yox, burada 6 dənə deyil. 1, 2, 3, 4, 5, 6, 7, 8. Burada 8 dənədir. Burada 4 dənədir. Baxın. 10-a bölünür, 40-dan kiçik olanlar bunlardır. Amma biz istəyirik 6 dənə bölünən olsun. 6 dənə bölünən olan da 20-dir. Deməli, Elxanın fikrində tutduğu ədəd 20-ymiş. Keçək 16-ya. Görək 16-da nə deyir?
Uzunluğu 32 cm və 40 cm olan lentlərin hər ikisini eyni uzunluqlu bərabər hissələrə kəsmək lazımdır. Aha, bu hissələrin uzunluğu neçə cm ola bilər? Lentləri bu qayda ilə kəsdikdə alına bilən ən uzun hissin neçə santimetrdir? Baxın, bu məsələni mən belə oxuyanda ilk dəfə başım qarışdı. Amma cümlələri diqqətlə oxuyub analiz etdikdən sonra məsələ sizin üçün artıq çətin olmayacaq. O səbəbdə nə qədər ki hələ 5-ci sinifdə oxuyursunuz, məsələlərin üstündən ötəri keçməyin. Məsələləri izaha buraxmayın. Hə, videoya baxın, tez bax, başa düşün, bilmirəm, müəllimdən soruşun, belə eləməyin. Nə qədər ki siz məsələlərin öhdəsindən gələ bilməsəz, bunun üçün çalışmasaz, əmin olun ki, bu davamlı olaraq belə gedəcək və 10-cu, hətta 9-cu sinifdə imtahana hazırlaşanda peşman olacaqsınız ki, kaş ki mən vaxtında məsələlərə bu cür yanaşmazdım. Çünki onda belə ilişib qalacaqsınız, bəzi məsələləri eləyə bilməyəcəksiniz. Onda o qədər məsələ çıxacaq ki qabağınıza. Deyəcəksiniz ki, sizdə mən məsələ eləyə bilmirəmi? Valideynlər də deyəcək, mənim uşağım məsələ həll eləməkdə çətinlik çəkir. Niyə? Çünki 5-ci sinifdə məsələlərə vaxtında ötəri yanaşıb. O səbəbdən nə qədər çətinlik çəksəniz, bu normal haldır. Yəni, bir şeyi öyrənməyə başlayanda əlbəttə ki, çətinlik çəkəcəksiniz. Yəni, bu normal haldır. Hər şeyin başlanğıcı çətinliklə başlayır. Amma siz əgər bunun öhdəsindən gəlməyə çalışsaz, bir dəfə biraz çətin olacaq. Növbəti dəfə biraz çətinlik azalacaq. Növbəti dəfə daha azalacaq. Növbəti dəfə də görəcəksiniz ki, ağır məsələləri rahat eləyə bilirsiniz. O səbəbdən məsələləri rahatlığınız üçün hər dəfə müəllimdən soruşub və yaxud da videoya baxmayın. Özünüz eləyin. Bax, indi nə deyir? Uzunluğu 32 cm və 40 cm olan lentlər var. Düzdür. Bax, iki növ. Lenti hətta burada sizin üçün çəkib də göstərib ki, qəşəng başa düşəsiniz. İki dənə bizim lentimiz var. Düzdür. İki dənə lentdir. Bax, birinin uzunluğu 32 cm-dir. Hətta çəkəcəm. Çalışın ki, ümumiyyətlə, məsələ həll eləyəndə çəkin. Nəsə şəkil çəkin orada. Çünki əmin olun ki, bu vizual olaraq siz onu çəkəndə, vizuallaşdıranda bunu sizə o qədər rahat olacaq. Çünki göz gördüyünü daha yaxşı anlayır. O səbəbdən həmişə şəkillər də çəkin. Deməli ki, 32 cm biridir, 40 cm digərdir. Deyir, lentlərin hər ikisini eyni uzunluğu bərabər hissələrə bölmək istəyir. Amma fikirləşirəm ki, bərabər hissə nə deməkdir? Məsələn, mən 32-ni 2 hissəyə bölə bilərəm. 40-ı da 2 hissəyə bölə bilərəm də. Burada 16-16 düşər, burada 20-20 düşər. Aha. Sonra 32 4-ə bölünür də. Mən bunu deməli 4 hissəyə də bölə bilərəm. Hərəsinə 8-8 düşər. 40 da 4-ə bölünür. Bunu da 4 hissəyə bölə bilərəm. Hərəsinə 10-10 düşər. Aha, bunu da tapdım. Bərabər hissəyə bölə. Amma ki, 40-ı məsələn 5 hissəyə bölsəm, 40-ı 5 hissəyə bölsəm, 32-ni 5 hissəyə bölə bilmirəm. Axı, o nə oldu? Necə oldu? 5 hissəyə bölə bilmirəm. Deməli ki, mən neçə hissəyə bölə bilirəm ancaq? 2-yə böldüm, 4-ə böldüm, 8-ə böldüm. 2, 4, 8 nədir? Həm 32-nin, həm də 40-ın bölənləridir. Demək, mən burada ortaq bölən tapmalıyam. Aha, o zaman gəlin birinci bölənlər baxaq. Bax, 32-yi bölən tapmağı bilirik. 1-ə bölünür, da 1-i keçirəm də, çünki bölürəm axı. 2-yə bölünür, 3-ə bölünmür, 4-ə bölünür, 5-ə bölünmür, 6-ya bölünmür, 7-yə bölünmür, 8-ə bölünür və 16-ya bölünür. Keçirəm, indi 40-a baxıram. 40. Bax, burdakılardan hansı 40-ın da bütün bölənlərini yazın. Ümumiyyətlə, məsələn, baxın, rahat yoldan gedin də, indidən özünüzü praktik yollara öyrəşdirin. Mənə ortaqlar lazımdır. 45-ə bölünür. Neyinirəm 5-i? 5, 2, 32-yə bölünmür. Ona görə mənə ortaqlar lazımdır ki, gəlin yuxarıdakıları yoxlayaq. 2 burada olacaq, çünki 2 40-ın da bölənidir. 4 də 40-ın bölənidir, 8 də 40-ın bölənidir, amma 16 40-ın bölənidir deyil. Gəlin 16-nı da buradan silək. Ortaq bölənlərimiz hansılar oldu? 2 oldu, 4 oldu və 8 oldu. Demək ki, 2, 4, 8 bizim ortaq bölünənlərimizdir. İndi gəlin baxaq. Biz bərabər parçalara bölməyi bildik. Görək arxasında nədir? Bu hissələrin uzunluğu neçə santimetr ola bilər? Baxaq. Əgər 2 santimetrə bölsəm, 2 santimetrə bölsəm, gəlin buradan yazaq. Və buradan sizin üçün bir sxem quracam. Əgər 2 yerə bölsəm, əgər 4 yerə bölsəm, əgər 8 yerə bölsəm. 2 yerə bölsəm, 2 yerə bölsəm. 32-ni 2 yerə böləndə nə düşəcək? 16, 16.
Düzdür? 42 yerə böləndə də 20-20 düşəcək. Bəs 4 yerə bölsəm, 32-ni 4-ə bölsəm, 8-8 düşəcək. 40-ı 4-ə bölsəm, 10-10 düşəcək. 8 hissəyə bölsəm, 32-ni 8-ə bölsəm, 4-4 düşəcək. 40-ı 8-ə bölsəm, 5-5 düşəcək. Aha, burada 4-lə 5, 8-lə, beyninizi qarışdırmasın. Əsas bizim bölünən parçalarımızın sayı eyni olmalıdır. Yaxşı, məsələn, bunu, məsələn, 4 yerə böldüm. Vizuallaşdırıram sizin üçün, bax, rahat başa düşəsiniz. Bunu da 4 yerə böldüm. 32-ni 4 yerə böləndə bura 8-8-8 düşəcək. 40-ı 4 yerə böləndə bura 10-10-10 düşəcək. Aydındır, bax, məsələ budur. Bərabər olan bizim bölünən parçalarımızın sayıdır. Çünki deyir ki, eyni uzunluqlu bərabər parçalara bölünür. Bərabər hissələrə bölünür. Abici deyir ki, cümləyə baxım. Hər ikisini eyni uzunluqlu. Hə, yo, bax, cümləni görsünüz, diqqətlə oxumaq lazımdır. Bərabər hissələrə, eyni uzunluqlu, bərabər hissələrə. Eyni uzunluqlu, bərabər hissə. Bir dəqiqə, mən anlaya bilmədim axı. Uzunluğumuz eyni olmalıdır, bərabər hissə. Mən bərabər hissələrə bölmüşəm də bunu. 4 bərabər hissəyə bölmüşəm. Hə, eyni uzunluq bilirsiniz nəyi demək istəyir? Mən çaşdım, dedim, axı, burada 8-dir, burada 10-dur. Niyə eyni olmadı ki? Baxın, indi mən sizi başa salacağım ki, sizin beyniniz qarışmasın. Bərabər hissələrə bölünməlidir. Bərabər hissəyə böldüm də, 4 hissəyə böldüm, bunu da 4 hissəyə böldüm. 2 hissəyə bölsəm, bunu da 2 hissəyə böləcəm. 8 hissəyə bölsəm, bunu da 8 hissəyə böləcəm. Bərabər bilirsiniz nə demək istəyir? Yəni ki, buradakı parçalar bərabər. Məsələn, 4 hissəyə böləndə hər hamısına 8-8-8 düşmədi. 11. Daha məsələn, ola bilər ki, 32-ni mən 3 hissəyə bölüm. 10-10-10 paylansın 3-ündə. Sonra bir dənə də 2 hissəyə bölümdə. Belə olmaz da. Görsünüz, bərabər olmadı ki, 2 ondan fərqli olur. Bunu demir yəni. Necə bölürsən, böl. Bütün hissələrdə eyni uzunluq olmalıdır. Məsələn, burada 4 hissəyə böldüm. Bütün hissələrin uzunluğu 10-dur. Eynidir. Bax, eyni oradan gəlir. Yəni, onu demək istəyir. Aha, məsələnin məntiqini sizə başa saldım. Bura kimi işlədik. Deyir, bu hissələrin uzunluğu neçə santimetr ola bilər? Onu da yazdıq. Lentləri bu qayda ilə kəsdikdə alına bilən ən uzun hissə neçə santimetr ola bilər? Ən uzun hissə neçə santimetr olacaq? Baxın, 8 yerə böləndə 4-4, 4 yerə böləndə 8-8, 2 yerə böləndə 16-16. Hansı daha uzundur? 16-16. Düzdür. Sonra bu birisində 5-5 olsa böyük olar, 10-10 yoxsa 20-20. Təbii ki, 20-20 olsa daha böyük olar. Yəni ki, 16-16 və 20. 16 və 20 daha böyük olduğu üçün demək ki, 2 yerə paralayanda bunu hissələrin uzunluğu daha böyük olur. Aydın oldu? Belə. Video dərslərimizə qoşulan şagirdlər zaten sualları olduqda, yəni suallarınız olarsa, aktiv WhatsApp qrupumuz var. Qrupda çəkinmədən suallarınızı verə bilərsiniz. Yəni, məsələlərlə bağlı nə kimi suallarınız olsa, qrupda suallarınızı verin, suallarınız üzərindən daha da yaxşı işləyək. Çünki bölməmiz artıq yekunlaşır. Bu bölmədən sonra növbəti səhifədən çox xoşum gəldi. Ümumiləşdirici konspektdir. Hətta tövsiyə eləyərdim ki, düzdür, bundan sonraki video dərsdə onun haqqında daha ətraflı danışacağım, öz məsləhətlərimi sizə verəcəm. Tövsiyə eləyərdim ki, həmin səhifəni belə, necə deyim, kitabın içində yox, bir ayrıca bir vərəqdə ya yazasınız, ya qısır eləyəsiniz. Elə yerə qoyun ki, hər gün onu görəsiniz. Hər gün göz gördüyü şeyi hər gün görürsə, onu unutmur. Onu daim yadda saxlayır, yəni. Belə şeylərə önəm verin. O vərəqi tez-tez baxın, tez-tez səhər, axşam təkrarlayın. Nəyə görə? Çünki artıq KSG-niz olacaq. KSG-də də ümumi bölmə üzrə öyrəndikləriniz düşəcək. Yəni, nə düşəcək bilmirsiniz də. Hər müəllimin metodikası fərqlidir deyə hər müəllim fərqli istədiyi sualları sala bilər. Təbii ki, çətinlik səviyyəsi eyni olmaq şərti ilə. O səbəbdən siz hər bir vəziyyətdə gözəl öyrənməlisiniz. Bunun üçün də bölməni artıq ardıcılıqla öyrəndisə, növbəti səhifəni qəşəng-qəşəng təkrarlayın. Nəysə, burada çox demirəm, növbəti videoda daha ətraflı danışacağam. 17-ci tapşırığa baxaq. 17-yə baxırıq da dəqiq. Hə. Deyir ki, 17-də 54 ədəd qızıl gül və 45 ədəd nərgizi qarışdırmaq şərti ilə
hər birindən eyni sayda olmaqla dəstələrə ayırmaq istədilər. Hər dəstədə neçə gül ola bilər? Gülləri bu qayda ilə böldükdə dəstələrin sayı ən azı neçə ola bilər? Deməli, bizim 54 dənə qızıl gülümüz var, 45 dənə də nərgiz gülümüz var, düzdür? Bunları qarışdıranda... Qarışdırma, yox, bunları deyir, qarışdırmamaq şərti ilə, aha, qarışdırmırmışam. Deməli, 54 dənə qırmızı, qəşək qızıl güllərim var, 45 dənə də nərgiz güllərim var. Aha, deyir ki, hər birində eyni sayda olmaqla dəstələrə ayırmaq istədilər. Aha, dəstələrə, qarışdırmamaq şərti ilə, bizim deməli dəstələrimiz olacaq, hər birində eyni sayda olmalıdır. Yəni ki, məsələn, 54-dən 54 6-ya bölünür də 6 6 dəstələr yığa bilərəm. Sonra 9-a bölünür, 9 9 dəstələr yığa bilərəm. Düzdür? Bax bunu deyir. Gəlin baxaq görək neçə dəstələr yığa bilərəm. 54-ü 2-yə bölündüyü üçün 54 yəni hansı ədədə bölünürsə, bölünən ədədlər qədər dəstələrə yığa bilərəm. Məsələn, 2-yə bölünür 2 2 dəstə yığa bilərəm. 3-ə bölünür 3 3 dəstə yığa bilərəm. 4-ə bölünmür. Məsələn, 6-ya bölünür 6 6 dəstə yığa bilərəm. 9-a bölünür 9 9 dəstə yığa bilərəm. Fikir verin, 9-la 6-nın hasili artıq 54 elədisə, daha mən 9-dan 54-ə kimi bütün ədədləri yoxlayıb özümü yormayacağam. 54-ü 3-ə böləndə nə eləyir? 18 18 dəstələrə bölə bilərəm. 2-yə böləndə də 2 dəfə 14-ün içində 7 də 27 27 bölə bilərəm. Gəlin görə 45-i neçə-neçə bölə bilərəm. 45 2-yə bölünmür, 3-ə bölünür, 5-ə bölünür, 9-a bölünür, bir də 15-ə bölünür. Düzdür? Nəyə görə? Bunların hasili 45 elədi. Bir dəfəli 3-ə bölüb 45-i tapdım. Aha. Amma mənə deyir ki, hər birində eyni ol. Məsələn, mən 2-2 dəstəyə ayırsam 54-ü, 45-i də 3-3 dəstəyə ayırsam, hər dəstədə eyni qədər gül olmayacaq. Birində 2 dənə gül olacaq, birində 3 dənə olacaq. Bu mənə sərf eləmir. Mən istəyirəm eyni qədər olsun. O zaman eyni, bax 3-3 ayırsam eyni olar. Bir də 9-9 ayırsam eyni olar. Düzdür? Bu zaman, məsələn, hər dəstədə nə qədər gül olacaq? Bax 3-3 ayıra bilərəm. 3-3 ayırsam hər dəstədə 3 belə deyim, gül olacaq. 9-9 ayırsam, hər dəstədə 9 gül olacaq. Dəstələrin sayına baxıq. Məsələn, 54-ü 3-3 ayırsam, 3-3 ayırsam, neçə dənə dəstə olacaq? 54-ü 3-ə böləndə eləyir 18. 18 dəstə olacaq, hər dəstədə 3 gül olacaq, düzdür? 45 nərgiz güllərində 3-3 dəstələrə ayırsam, hər dəstədə 45-i 3-ə böləndə 10, yox, hər 15 dənə dəstə olacaq və hər dəstədə 3 dənə gül olacaq. Və yaxud da baxın, deyək ki, 9-9 ayırıram. Əgər 9 gül olsun istəyirəmsə, o zaman 6 dəstə olmalıdır. 45-də də əgər 9 gül olsun istəyirəmsə, o zaman 5 dəstə olmalıdır. Düzdür? Aha, ortaqların ikisini də yazdıq. Gülləri bu qayda ilə böləndə dəstələrin sayı ən azı neçə ola bilər? Məsələn, bax, 3-3 ayıranda 18-15 düşür dəstə. 9-9 ayıranda isə 6-5 düşür dəstə. Demək ki, dəstələrin sayının neçə olmasını istəyirik biz? Az olmasını istəyirik. Deməli, dəstələrin sayının ən az olmağını istəyirsə, əgər biz gülləri 3-3 bölüşdürəndə birində 18, birində 15 dəstə olur və bunların cəmi də eləyir 33 dəstə. Yox, əgər biz gülləri 9-9 bölüşdürsək, birində 6, birində 5 dəstə olur və onların cəmi eləyir 11 dəstə. Demək ki, bizim dəstələrimiz ən azı nə qədər ola bilər? 11 ola bilər. Vəssalam. Bu da oldu 17-ci tapşırıq. Keçək növbəti 8-ci tapşırığa baxaq görək 18-də nə deyir? Ondan da dərsimizi yekunlaşdıraq. Deyir, bir limana 6 saatdan bir yük gəmisi, 4 saatdan bir sərnişin gəmisi yaxınlaşır. Əvvəlcə eyni saatda limana yaxınlaşan bu gəmilər növbəti dəfə neçə saatdan sonra birlikdə limana yaxınlaşar? Baxın, biri 6 saatdan bir yaxınlaşırsa, növbəti dəfə 12 saatdan bir yaxınlaşacaq, növbəti dəfə 18 saat vaxt keçəcək, növbəti dəfə 24 saat vaxt keçəcək, düzdür. Bu da 4 saatdan bir yaxınlaşırsa, bax, saat 4-də olacaq, üstünə 4 gəldi, 8-də 1, 12-də 1, 16-da 1 gələcək,
4-4 saatdan bir gəlir də, 16-da bir. Bax, bu da bir saat kimi düşünün də. 6 saatdan bir gəlirsə, 6, üstə 6, 12-də bir, üstə 6, 18-də bir, üstə 6, 24-də bir, üstə 6, 31, üstə 6, 36, bax, bu şəkildə. 4, 8, 12, 4-ün bölünənlərin yazırıq da, yəni 20, 24, 28. Deyir ki, əvvəlcə eyni saatda nə vaxt yaxınlaşıb? Əvvəlcə eyni saatda, yəni təbii ki, ilk vaxtda olub. Növbəti dəfə üst-üstə düşən saat hansıdır? 24. Deməli ki, baxın, baba elə bil ki, siz saat kimi nəzərdə tutun. Saat 6, bir də 4, düzdür. Elə bil ki, belə deyək də, müəyyən bir yer var. Sən saat 6-da bir getmirsən ora. Məsələn, sən bacın da saat 4-də gedib ora, düzdür. Deməli, sən 6 saatdan bir gedirsən. Yəni, sən saat 6-da həmin yerə getmirsənsə, bir də gedəcəksən 12-də, bir də gedəcəksən 18-də, bir də gedəcəksən 24-də. Bir də gedəcəksən 24 üstə 6. Əslində, bu 30 yazmışam. Bu da elə bir səhər saat 6 kimi başa düşün. Sən bacın da həmin yerə saat 4-də gedib, 8-də gedib, 12-də gedib, 16-da gedib, 20-də gedib, 24-də gedib. Düzdür? Mən 24-də baxdım, 12 görmədim bayaqları. Üst-üstə düşən vaxt nə vaxt olur? Sən 6-da getmirsən, səndən sonra 12-də getmirsən də, bacın 4-də gedib, 8-də gedib, o da 12-də gedib. Deməli, siz 12-də bir-birinizi görəcəksiniz həmin yerdə. Görüşəcəksiniz siz. Aydındır. Hətta mən bir də izah eləmək istəyirəm sizə. Bir də təkrardan izah eləyəcəm bunu. Baxın, bu nə deməkdir? Bax, bir yer var, bir yerdir. Düzdür. Bax, bu yerə sən saat 6-da gəlmirsən. 6 saatdan bir gəlsən, 12-də gəlirsən, 18-də gəlirsən, 24-də gəlirsən. Sən bacın da həmin yerə 4-də gəlir, 8-də gəlir, 12-də gəlir, 16-da gəlir, 20-də gəlir, 24-də gəlir. Bax, sən 6-da gəldin, sonra 12-də gələndə, bacın da 4-də, 8-də, 12-də gəlir axı, siz 12-də bir-birinizi görəcəksiniz. 12-dən sonra eyni vaxtda görəcəksiniz. Bir də nə vaxt görəcəksiniz? Saat 24-də görəcəksiniz. Amma deyir ki, eyni saatda limana yaxınlaşan bu gəmilər növbəti dəfə neçə saatdan sonra birlikdə limana yaxınlaşar? Biz növbəti dəfəni soruşuruq. İlk dəfədən sonraki saat 12. Saat 12 bizim cavabımızdır. Demək ki, 12 saatdan sonra saat 12 yoxdur. İndi mən izah eləmək üçün bu nümunəni dedim ki, siz canlı olaraq görəsiniz bunu, başa düşəsiniz. Amma növbəti dəfə artıq 12 saatdan sonra bunlar üst-üstə düşəcək. Yəni ki, biz ən kiçik ortaq bölünəni tapırıq. Yaxşı, ən kiçik ortaq bölünən nə oldu? 12 oldu. Demək ki, bizim cavabımız 12-dir. Belə, 33-cü səhifədə olan tapşırıqlarımızın izahları bu qədər oldu. Nə kimi sualınız olarsa, bu zaman qrupda suallarınızı verərsiniz. Mən də hamısını cavablandıracağım. Belə, hələlik növbəti video dərsimizdə görüşərik.